Aylardır telefon zənglərimizə cavab verməyən, hər zaman kameralardan uzaq qaçan müğənni Samir Bağırov showroom kamerasına tuş gəldi. Onu səhnə aldığı məkanların birində görüntülədik. Samir Bağırovun Nikita Cigurda ilə bənzərliyi. İstəmirəm, soy işçi deyilim. Samir bəy, mən siz neçə vaxt, neçə saatdir gözləyirik? İstəmirəm, mən. Görünüşcə onu başqalarına bənzətsək də, kaprizlər başlayanda bildik ki, bu elə həmin Samirdir ki, Samir. Müsahibə vermək istəmədi ki, istəmədi. İstəyirsiniz bir dənə rahat əyləşək, müsahibə eləyək. Müxbirimiz Aysel Bağırovu elə ayaqüstü söhbətə tutur. Bizi də başa düşün, bu da bizim işimizdir. Bildiniz necə, biz mağazinə verilmişik. Nə qədər müğənnilər var, yaxşı. Bizə də showroom deyərlər, ha. Bizdən qaçış yoxdur, ay Samir. Biz sizi əslində efirə çağıranda, müsahibə almaqsınız, biz sizə yığırıq. Sadəcə siz zənglərə cavab vermədiyinizdə görə biz də bura gəldik. O demək də istəmirəm, başa düşün məni. Heç kəsin zəngini açmırsınız. Yox. İnan, sizdən başqa iş üzrə kanallar, jurnalistlər, blogerlər, qlobal problemlər, planetin problemlər, baş verən hadisələr dünyada, bu, mən indi bununla şey, belə sənət, televiziyini, bu belə çox... Samir özünü şov biznesdə görmədi. Hətta məşhur, yerli şov biznesi dünya ulduzları ilə müqayisə də edir. Mən şov biznesdəyim, mən alver... Və sənət bilirə qarışmaq xoşdamdır. İndi incə sənətdən şey, necə istəyəm, biznes edirlər. Və yoxdur. Yəni izləyirəm. Var, səs var, yoxdur. Nə izləyirəm? Bu tək bizim problem deyil. Rusiya, Türkiyə, Hollywood, Amerika. Hər yerdə vəziyyət eynidir, hə? Adadır Michael Jackson, adadır Whitney Houston. Niyə? Hamı deyirlər, o vaxtdakı mühəndilər indi yoxdur, əlbəttə yoxdur. Mənim o, bilirəm yadındayım, mənim o, ölsəm də yanındayım, mənim o. Bəs nə zaman səni ekranlarda görəcəyi sualına isə Samir bu cür cavab verdi. Səbəb istəmirəm, indi birə çıxmıram, istəmirəm, səbəb var da, istəmirəm. Birəzdən yay gəlir mənim ad günə. Ad günə avqusta ad günüdür, bəli. Uşa soruyu çıxacam, məlumat verəcəm, söz verirəm. Bu fəzirədən sonra bir-iki sizə gələrəm. Samir suallarımızdan və kameramızdan qaçsa da, o illər əvvəl olduğu kimi yenə də media gündəmində olan və tamaşaçı sevgisini qazanan məşhurlar sırasındadır. Mən elə-belə mühəni deyiləm axı. Necə? Mən elə-belə mühəni deyiləm. Siz elə-belə insan da deyilsiniz, bəli, biz bunu bilirik. Mən elə-belə 30 il ərzində mən hörmət heç olmasa qazanmışam, ona görə məni belə çəkmək. Avqust ayında 54 yaşını qeyd etməyə hazırlaşan məşhur, görəsən özəl gününə kimləri dəvət edəcək? Samir bəy, ad gününüzdə şov biznesi dəvət edəcəksiniz, yoxsa yox? Dəvət edəcək şov biznesindən kimisə? Bəlkə də. Kimləri dəvət edəcəksiniz? Hələn bilmirəm. Aygün xanım, Brilliant xanım, Faiq bəy. Yaxşı da bəsdir, qalma-qal eləmək istəyirsiniz. Qalma-qal eləmək istəyirsiniz. Bu, mən necə istəyirəm? Mənə aid deyil. Qalma-qal başqa istəyirəm. Ama söz verdiniz. O qədər mühəndirəm. Sağ olun, sağ hanım. Soyuqdur, yağış yağın, Ayşə Mirə. Sonda isə diqqətimizdən qaçmayan, görün nə oldu. Bugün lüks avtomobilləri ilə bərq vuran, qonşudan qalma dala deyib, ən baxalı maşınları, cüt-cüt alan şov nümayəndələrindən fərqli olaraq illərin Samiri olduğu yeri sadə, bax bu gördüyünüz avtomobillə tərk edir.